nədir belə? Bunları məlumat verim istəyirsən. Hə. Nədir bu? Mən göstərim, siz danışın görək. Mumyadır bu? Mumyadır. Bundan yox idi. Hə, mumyadır. Görmüsən mumya? Yox, görməmişəm. Bu mumyanı, düz deyir, mumyanı biz Altay dağlarından gətiririk. Bu 3500 metr hündürlükdə əmələ gəlir mumya. Və hələ də elmdə bilinmir ki, nəyin nəticəsində əmələ gəlir. Qayalarda çox çətin yığılır o, çox əziyyətlə yığırlar onu. Qaşıyırlar da. Qaşıyırlar. Əvvəllər deyirlər sıçan, dağ sıçanı südündən əmələ gəlir. Sonra müxtəlif nəzəriyyələr əmələ axırda bilinmədi. 1001 dərdin dərmanıdır bu. 1001 dərdin dərmanıdır. Oynaq xəstələrdə, fobiyada, qorxularda, nevrozlarda, sonra miqrenin özündə istifadə edirik. Yəni, 1001 mədə-bağırsaq xəstələrdə, xərçəng xəstəliyinə qarşı dözümlük yaradır. İnternetdə mumya vursanız, arı mumdan getmir, ha söhbət. Mumya yazsanız, görəcəksiniz ki, elə bir xəstəlik yoxdur, orada mumyadan istifadə olunmasın və effekt alınmasın. Bundan başqa da Samir bəy, o biri təbii ki, o birilərdə biri ağrı, bu Lətifə xanım, miqren ağrıları üçündür. Miqren ağrılarında onu alın nahiyəsindən, boyun nahiyəsindən çəkirsən, ağrını götürür, qoymur şiddətlənməyə. Geciksən yox, geciksən təbii ki. O biri də ağrı südüdür. Ağrı südü kremi də artıq bizim izləyicilərimizə tanışdır. Üzdə olan ləkələri, cibzələri təmizləyir, üz dərisini gözəlləşdirir, qırışları aradan qaldırır. Yəni, ağrı südü kremi bizə çox tanışır. Möcüzəvi bir kremdir, çox insanlara tanış olduğu üçün çox... Onun qiyməti neçədir? Onun qiyməti isə toya neçə edirsən, keçən də sual verdi, dedim, ay Lətifə xanım, elə belə sual verdi. Toya bax, adamına baxırsan. O da adamına baxır, Lətifə xanım. O yanında, keçən də mən də müdafiə qiymət deyirsən, yoxsa adamına baxır? Demədə axı, keçən də sual verdim mənim yanımda.